düşmüştür. Dekabrın 29'u 2020 yıl tarihinde Suboşan ve Ağdam'ın azadlığına göre medallarla tertip olunur. Rəşadət ordeni ile ise 2021 yıl noyabrın 5'inde tertip olunur. Ruhun şad olsun, əziz şəhidimiz. Şəhid, siz de sağ olun. Şəhid Həsən Quliyev Səbuhinin anası şairə Maysə Səbuhi tərəfindən Şəhid Hikmətin ailəsinə xatir olaraq bu şeiri yazmışdır. Hikmət, bu sözün dəyərinə baxın. Qürurla düşməni sən yandırır yax. Aldığın zirvəyə bayrağı butaq. Qoy düşmən partlasın öz qəzəbində. Tüm hain olmuşdu Allah əzəlində. Hər sözü deyirdi bir baxışıyla. Bir cənnət yaxdı toxunuşuyla. Leytinant əskərin dardadır sənin. Düşməni sən dara öz atışınla. Nədən zalım fələk tez qıydı sənə? Görürsən dünyaya gəlsəydin yenə. Bu cür şürrətli, bu cür döyüşkən, qəhrəman leytinat olardın yenə. Hikmətim, tez getdin sən aramızdan, neçə şəhid verdik biz sıramızdan. İnan ki, keçərdik öz canımızdan. Vətən üçün halaldır qanımız bizim, qoy dünya eşitsin, qarabağ bizim. Şəhidlər ölməzlərdir, ölməzə ağlamazlar. Şəhidlər şərəf, qeyrət, ucalıq zirvəsidir. Şəhidlər azadlığın... Şəhidlər azadlığın o şimşək zərrəsidir. Şəhidlər tarixləşən istiqlal türbəsidir. Şəhidlər şimşək kimi buludlar saxlamazlar. Şəhidlər ölməzlərdir, ölməzə ağlamazlar. Şəhidlər vətəndaşı, yurdun vətəndaşı. Şəhidlər azadlığın uca heykəl daşıdır. Şəhidlər məmləkətin, xalqın qan yaddaşıdır. Şəhidlər onun 1972 ildə Ağdam rayonunun Yusufcanlı kəndində anadan olub. Hikmət 1979-cu ildə Ağdam rayonunun Yusufcanlı kəndindəki tam orta məktəbin 1-ci sinifində orta təhsilinə başlayıb. Və 1989-cu ildə İlahəvi məktəbi bitirdikdən sonra 1990-cı ildə Azərbaycan Dövlət Neft Akademiyasına qəbul olub. Və 1995-ci ildə informasiya ölçmə texnikası ixtisasını bitirdikdən sonra leytenant rütbəsi almışdır. Və 2001-ci ildən etibarən Hikmət İldırım oğlu Səfərov Yazıçılar Birliyinin Ulduz jurnalında işləməyə başlamışdır. Və elə həmin il ailə həyatı qurmuşdur. 2002-ci ilin oktyabrında isə həqiqi hərbi xidmətdə leytenant olaraq xidmətə başlamışdır. Və 2004-cü ilin yayında isə baş leytenant olaraq ehtiyata buraxılmışdır. Sentyabrın 20-si 2020-ci il tarixində hərbi təlimlərə çağırılan baş leytenant Hikmət Səfərov Vətən müharibəsində iştirak etmək üçün könüllü olaraq ordu sırasına qoşulur. Baş leytenant oktyabrın 4-ü 2020-ci il tarixində Suqovşan azadlığı uğrunda gedən döyüşlərdə ağır yaralanır. Dəfələrlə əməliyyat olunmasına baxmayaraq komaya düşür və 52 günlük komadan sonra dekabrın 8-i 2020-ci il tarixində Bakı şəhərində müalicə olduğu hərbi hospitalda şəhid olur. Şəhidimiz 2-ci Fəxri Xiyabanda dəfn olunur. Ondan yadigar iki oğul övladı qalır. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən Hikmət Səfərov İldırım oğlu ölümündən sonra dekabrın 15-i 2020-ci il tarixində vətən uğrunda, dekabrın 18-i 2020-ci il tarixində